Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizə Zabrab Məhəmmədli yolunda Quruqdan biraz qabağa 2 sot yarım torpağın içində yerləşən 4 otaqlı paket qupca, yəni evində torpağında qupcası var. İpoteka yolu ilə mümkündür. Keyfiyyətlə tikilmiş bu evi sizə təqdim edirəm. Əzizlərim, bu evimizin həyətidir. Gördüyünüz kimi həyətdə gül əkməyə böyürdə torpaq sahəsi saxlanıb. Ev kürsülüdür, yerdən 10-daş kürsülüdür. Ev qoşadaşla inşa olunub, tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Əzizlərim, evimizin qiyməti 77 min manatdır. Sənəti qeyd etdim ki, paket qupca. Kim alsa Allah xeyrini versin. Qoy mən səni yığım.